jungle Sosial yardımın təyinl olunması və ya məbləğinin dəyişdirilməsi üçün ailənin tərkibi, əmlakı və gəliri haqqında məlumat veriləcək. ÖJCTV-nin məlumatına görə, bununla bağlı ünvanlı Dövlət Sosial Yardımı haqqında Qanunun 10-cu maddəsinin sosial yardım almaq hüququna yenidən baxılması 10.1-ci bəndinə dəyişiklik edilir. Dəyişikliklə sosial yardım almaq hüququna müraciət edilən zaman Ailə sosial yardımının təyin olunmasına və ya məbləğinin dəyişdirilməsinə səbəb ola biləcək hallar barədə ailənin tərkibi, əmlaki və gəliri haqqında tam və düzgün məlumat veriləcək. Qanunun mövcud variantında isə sosial yardımın məbləğinin dəyişdirilməsinə və ya verilməsinin dayandırılmasına səbəb ola biləcək hallar baş verdikdə, ailənin tərkibi və ya gəlirləri dəyişdikdə sosial yardımın verilməsi dayandırılır. Va ailənin sosial yardım alma hüququna yenidən baxılır.